Salam, her vaxtınız xeyir olsun, hörmətli həmvətənlərim, Azərbaycanlılar. Sizi bir daha salamlayıram. Bugün canlı yayımda sizinlə başı bəlalı vətənimiz Azərbaycanda baş verən hadisələri biraz müzakirə edəcəyik. Yenə həmişəki kimi, dediyim kimi, yəni evin içində fili qoyub, günahkar siçandır. Siçan axtarmağa, delik deşiyi axtarmağa ehtiyaç yoxdur. Yani bizim ölkəmizdə bir problem var. O da bildiğiniz kimi İlham Əliyev, Əliyevlər, Paşayevlər, Mehriban Əliyeva ve onların yakın etrafındaki quldurlardırlar. Məsəl üçün bu yaxınlarda Ərəb problemi çıxdı ortalığa. Ərəblər güya gəliblər Azərbaycanda, Qəbələdə, Beyləqanda. Hatırlayırsınızsa, bir iki il bundan öncə bu problem yenə gündəmə gəlmişdi, ortalığa çıxmışdı. Hansısa məmuru vırmaq üçün ortalığa atmışdılar sosial şəbəkələrə. Halbuki biz bilirik ki, ölkəyə gələn də, gedən də, uçan quşdan da İlham Əliyevin xəbəri var. Hər ovlanan quşdan da İlhamın və Mehribanın xəbəri var. Kamaleddin Heydərov, mən canlı yayımlarımda hər gün çıxıb danışaram. Kamaleddin Heydərov kimdir? Və Kamaleddin Heydərovun dədəsi Fəttah Heydərov kimdir? Heydər Əliyev kimdir? Bunların hamısını biz artıq neçə dəfə müzakirə etmişik. Kamaleddin Heydərovu Azərbaycan xalqının başına bəla edən Heydər Əliyev və İlham Əliyev, Mehriban Əliyeva və bu sülalədir. Heydərovlar sülaləsiylə Əliyevlər, Paşayevlər. Yəni Kamaleddin Heydərova İlham Əliyev batışa bilmir, batışa bilir. Ya nə bilim, gündəm etmək üçün onu ortalığa atırlar. Bu da başka bir mövzudur. Yani Kemalettin Heydarov deyilen bu quldur, bandit, qan içen, Azerbaycan halkının qanını içen, Azerbaycan devletini diz üstə koyan bu qulduru Azerbaycan'ın başına Heydar Aliyev, KGB agenti, KGB generalı, Kreml oyuncağı Heydar Aliyev getirip hakimiyete gelmek için. Çünkü Kamaleddin Heydarov, Rəsul Quliyev, İlham Əliyev Azərbaycanda dəmirləri, relsləri, nə bilim, Naxçıvandan İrana, İrandan Dubaya daşıyan bir quldur şəbəkəsidir. 90-cı illərdən bilirsiniz. Bunlar da Heydər Əliyev də bunların hesabına gəlib hakimiyyətə. Canlı yayımımızı həmən paylaşın, çox insanlara çatsın. Sonra Kamaleddin Heydarov, yəni quldurunu, Heydər Əliyev, İlham Əliyev özləri bəsləyiblər və bundan da ara sıra istifadə edirlər. Baxan qardaşlarımızdan xahiş edirəm, canlı yayımımızı çoxlu paylaşın, şərhlər yazın, fikirlərinizi bildirin. Orxan qardaşım, Məmmətli baxır, təşəkkür edirəm. Və mən son vaxtlar yaxın dostları, yəni maraqlı dostları təq edirəm ki, görsünlər ki, onu tanıyan dostlar da görsünlər ki, onlar da bizi izləyirlər və izləyicimiz çox olsun ki, danışığımız havaya boşa getməsin. Niyə? Çünki durmadan Azərbaycanda vəziyyətin pis olduğu, Azərbaycanda vəziyyətin ağır olduğu danışılır və biz də bunu dilə gətiririk ki, sizin gözünüzü açaq ki, kimlərdir problem? Evin içində fili qoyub, qıraqda sıçan axtarmayaq. Fil İlham Əliyev ve Mehriban Əliyevadır. Dişi fil, bir de erkek fil. Bilmirəm indi hansı erkekdir, hansı dişidir. Əxlaqsızlığı Azərbaycana gətirən bu sülalə, Heydər Əliyev, Cəlal Əliyev, nə bilim İlham Əliyev, Mehriban Əliyeva, onların sülaləsi. Nəcməddin Sadıqov durmadan hər bir ayda bir dəfə artıq bu son vaxtlar deyil, bu 5-6 ildir. Ne bileyim, belki de 10 ildir Necmeddin Sadıkov olup Kaşşey Besmertni, ölümsüz bir Kaşşey. Yani kimin kefine ne gündemi değişmek istiyorlarsa Necmeddin'i tuttular. Necmeddin ne bileyim filan generali sattı. Necmeddin
Qarabağı sattı. Nəcməddini yaxşı Azərbaycanın başına bəla edən kimdir? Ne vaxt Azərbaycan prezidenti çıxıb deyib ki, bax mənə açıq deyin görüm, özünüzdən fantaziyalar fikirləşib çıxardırsınız, Nəcməddin belə getdi, Nəcməddin. Hansı prokurorluq ya hərbi prokurorluq ya kimsə Nəcməddin haqqında cinayət işinin açıldığını ya həbs olunduğunu elan edib. Və yaxud İlham Əliyev deyilən bu Samozvanets prezident nə vaxt çıxıb deyib ki, Nəcməddin Sadıqov hansı satqınlığı edib və ona görə onu həbs etmək lazımdır, ya işdən onu azad ediblər, ya nə ediblər. Bir ara İlham Əliyevin ətrafında bir problem çıxan kimi Nəcməddin Sadıqov düşür ortalığa və Türkiyənin də, Rusiyanın da bütün SMİ'leri Nəcməddin hakkında yazıblar ki, Nəcməddin özü istifa verib güya yoxdur ortalıqda. Gah Dubai'den Tumuş'undan şəkilini paylaşırlar, gah videosunu paylaşırlar, poz verir, neyini. Yani bu da, buna da gelende İlham Əliyev yine Azerbaycan devletinin prezidentidir güya, qondarma, girdirme prezident. Heç ne demeyib Nəcməddin Sadıqov hakkında. Adam besmertni kaşşeydir. Canlı yayınımızı çoklu çoklu paylaşın. Afgan Kazımov. Afgan hakkında da dünenleri mənə zəng eləmişdi. Afgan Kazımov hakkında da bir iki kəlmə danışacağım. Çünkü adama zəng eləyirlər. Ve Lüt hansısa hanımı video zənglə çıxardırlar. Afganın da şəkili düşür. Güya Afgan'ı şantaj edirlər ki, Orduxandan aralı durmasan, onun videolarını paylaşmağı durdurmasan, səni belə biabır edəcəyik. Afgan'a mən də dedim ki, denen ki, paylaşmayanın atasına lənət, istəyirsiniz öz xanımlarınızı, qızlarınızı çıxardın, mənlə şəkilini paylaşın, mənim üçün fərqi yoxdur. Yəni Əfqan Kazımovu belə şantaj edirlər. Əfqanda mən dedim ki, sənin özünün onu paylaşmağın o şəkili ehtiyac yoxdur. Çünki bu əxlaqsız İlham Əliyevin əxlaqsız müdafiəçiləri hər əxlaqsızlığı etməyi bacarırlar və qadirdirlər. Çünki onlarda əxlaqdan danışmaq heç bir yəni sərhəd yoxdur. Bunlar analarını, atalarını, bacı qardaşlarını, nəsillərini, köklərini satarlar. 5-3 manat üçün hakimiyyətdə qalmaq üçün. Və İlham Əliyev deyilən bax bu Əzazil KGB agenti, KGB generalı Heydər Əliyevin davamçısı, Moskvanın, Kremlin oyuncağı. Ağır söz demək istəmirəm, çünki çoxları deyirlər ki, Orduxan niyə ağır söz istifadə edirsən? Yəni ağır sözlərin, ağır hərəkətlərin, təhqiramiz söyüşlərin hamısını bu hakimiyyət edir artıq. Biz də onlara adekvat cavab verəndə oluruq bunların tayı. Ləyaqətsiz, satqın, şərəfsiz İlham Əliyevin tayı olmaq istəmirik. Götürüb bundan bir iki həftə öncə Bəylər Əyyubov bilirsiniz kimdir. Bəylər Əyyubov Naxçıvandan Heydər Əliyevlə onun mühafizəçisi kimi gələn Azərbaycanda da obyekt olmayan küçə, şəhər, rayon, nə bilim, qəsəbə yoxdur, milyarderdir, kəsmədiyi baş qalmayıb, yəni toxunmadığı ailə qalmayıb, götürdü ona şərəf ordeni verdi. Mən də onunla bağlı bir status yazmışdım. Yəni sonra deməklərim bununla irəli gəlir ki, yəni İlham Əliyev bütün şərəfsizliklərin arxasında durur və sonra deyirlər ki, İlham Əliyevin bundan xəbəri yoxdur, bundan xəbəri var. Və xəbəri olmadığına görə də götürür Bəylər Əyyubov onun atasını və onu 20 ildir, 25 ildir mühafizə etdiyinə görə ona şərəf ordeni verir. Şərəf ordeni. Bəylər Əyyubov hara? Şərəf ordeni hara? Sonra indi bugün götürüb Məzahir Pənahova, yəni bu adam Tumuşunda bülleten gezdiren, bütün şerefsizliği Azerbaycan halkının seçkilerde başına getiren, bütün namussuzluğu, gayretsizliği, ahlaksızlığı Azerbaycan halkına seçkiler zamanı sırayan Mezahir Penahova şeref ordeni verir. Ve sosyal şebekelerde buna şerefli olduğunu hiç kim demeyip hele.
Hamı deyir ki, bu şərəfsiz, bu ləyaqətsiz, bəlkə o Əfruz arvad var idi, idman müəlliməsi, sinəsində, məməsində, nə bilim, tumuşunda, arxasında, dalında, qabağında və onunla bağlı o müəllimlər bandası, həkimlər bandası, nə bilim, büdcədən 200-300 manat maaş alan, bu büdcə talan edən 200 manata göz dikən müəllimlər, həkimlər saxtalaşdırdıqları seçkiləri bunlara da bir şərəf ordeni versən İlham Əliyev, olarlar elə sənin kimi şərəfsizin tayı. Ha, Məzahir Pənahova şərəf ordeni verib bu gün. Bütün dünya yani üstümüzə gəlir. Sonra Ramiz Mehdiyev gah çıxardır, gah iş təyin edir, gah nə bilim gündəmə gətirir, gah gündəmdən çıxardır. Canlı yayımımızı durmadan davamlı şəkildə paylaşın. Ha, durmadan çoxlu çoxlu paylaşın ki canlı yayımımızla bağlı suallarınızı da yazabilirsiniz. Ha, görürüm ki suallarınızı da yazabilirsiniz. Nedir yani karnınızın derdi? İlham Əliyev yaxşıdır, etrafı pisdir. Ne bileyim bu her hansısa bir İlham Əliyev'in təyin ettiği memuru vurmak, ne bileyim neynemek. İlham Əliyev'dir. Azerbaycan'da bütün ahlaksızlıkların başında duran İlham ve Mehriban Ali Paşayevlerdiler. Azerbaycan'a bu ləyaqətsizliyi, bu hainliği Heydər Əliyev getirip, bu alçaklığı. Çünkü Qarabağı alırıq adı altında Azerbaycan'ın 7 rayonunu Heydər Əliyev Ruslara, Ermənilərə sattığı rayonları, hakimiyyətə gəlmək üçün peşkəş etdiyi rayonları, milyardlar qarşılığında, Azərbaycanın milyardları qarşılığında və 3.000-4.000 şəhid vererek aldığımız torpaqları bugün o atası qurduğu oyunları İlham Əliyevin davam etdirdiyi nəticəsində geri aldıq. Amma Xankəndi, Stepanakert bugün rəsmi olaraq Arayik Arutyunyan oranın prezidentidir Qarabağın. Dağlıq Qarabağ. Və nə oldu? Deyirdin ki, status quo getdi, cəhənnəmə vasil oldu. Rus dilini də orada dövlət dili kimi qəbul etdilər. İkinci dil. Çoxları başa düşmədilər ki, güya Dağlıq Qarabağ Respublikasının bu qondarma arsağın dili Rus dili oldu. Yox. Erməni dilidir. İkinci rəsmi dil, ikinci danışıq dili. Məktəblərdə ikinci keçiləcək əsas dil olacaq Rus dili və Rus pasportları da veriləcək həmin o arsaq vətəndaşlarına, əclaflara. İlham Əliyev də yumruğun oynada qızı ilə arvadın yanına alıb həmin o Arayik Artunyanın icazəsi ilə General Rustamın, Rusiya ordusunun generalı Sülhməramlı dediği Rüstəmin icazəsi ilə, spravkası ilə, komendantın verdiği icazə ilə gedir Şuşada yalandan oy oy eləyir, qayıdır gəlir. Heç nə də yoxdur ortalıqda. Həmin o geri aldığımız rayonları Heydər Əliyev vermişdi və bugün hakimiyyəti təhlükədə olduqda İlham Əliyev neftdən gələn milyardları verib geri aldı. Bax budur əsas məsələ. Canlı yayımımızı çoxlu çoxlu paylaşın. Azərbaycanın problemləri nə heç bir kiçik buynuzlu məmurdur, nə heç bir kimdir İlham Əliyev və Mehriban Əliyevadır. Bütün mübarizə aparmaq istəyən, Azərbaycanı bu bəladan qurtarmaq istəyən, Azərbaycan demokratiyasını bərpa etmək üçün, azadlığını bərpa etmək üçün, bu bəladan xilas etmək üçün bütün mübarizəni Mehriban və İlham Əli Paşayevlər quldurlarına qarşı, onların bütün ətraflarındakı quldur şəbəkəsinə qarşı yönəltmək lazımdır. Başqa heç yerə heç nə yönəltməyin. Nə bilim, like yığmaq üçün, gündəm tutmaq üçün vicdanınız olsun, şərəfiniz olsun, ləyaqətiniz olsun. Yetər İlham və Mehriban Əliyevaya maşalıq ettiğiniz. Özü çoxları da adlarını müxalif fikirli, müxalif qüvvə qoyub, amma özlərinin de belki haberleri yoxdur ki, İlham və Mehriban'a maşalıq edirlər. Her şeyin başında
Mehriban ve İlham durur. Mehriban Aliyeva, Ali Paşayevler, Mehriban'dan siz, İlham'dan da beterdi Mehriban. Çünkü o Ezazil kadın hakimiyete gelme için İlham'ı da verir bada, Azerbaycan'ı da verir bada. Bütün dünya liderlerinden almadığı medal kalmayıp, Sarkozy'den de alıp, Lukashenko'dan da alıp, İlham'dan da alıp, Amerika'ya da gidip çıkıp, Hindistan'a da, Pakistan'a da, Vatikan'a da, Matikan'a da, Çatikan'a da, Zatikan'a da. Bak budur mesele. Hiç yere bu meseleleri yozmak lazım değil. Benden bu kadar. Gelen görüşlere de canlı yayınımızı paylaşmayı unutmayın güzel Azerbaycanlılar. Ha, İlkin Zahidov. Git tulla ne düdük. Ha, eşittiğin geyimini değiş. Ne olup geyimime? Ha? Çurban.